Xəbər verdiyimiz kimi əvvəllər polis orqanlarında çalışmış azırdı həbsdə olan İlkin Babayevin anası oğlunun qanunsuz saxlanıldığını iddia edir. Belə ki, Babayevin anasının sözlərinə görə oğlunun həbs edildiyi cinayət əməli ilə bağlı əsas iştirakçı Nahid Şəmşirovdur. Bununla bağlı Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib ki, İlkin Babayev və Nahid Şəmşirovun digər şəxslərlə qabaqcadan əlbir olub, özlərini müxtəlif dövlət orqanlarının əməkdaşları kimi təqdim edərək vəzifəli şəxs kimi geniş əlaqələrə malik olduqları onlarına yalanan bildirib, tələduzluq yolu ilə 7 nəfər şəxsin ümummilikdə 245 min manat pulu ələ keçirməkləri faktı üzrə Vaşprokuroriyanın da Korrupsiya qarşı mübarizə Baş İdarəsində cinayət işi başlanaraq istintaq aparılıb. İlkin Babayev barəsində ibtidai istintaq tamamlanaraq iş baxılması üçün məhkəməyə göndərilib. Nahid Şəmşirov isə Cinayət Məcəlləsinə müvafiq maddələrlə təqsirləndirilən şəxs qismində cəlb edilib və ölkə hüdudundan kənarda olduğundan barəsində binəqaid dərəvi məhkəməsindən qərarı ilə qiyabi həbs qət imkan tədbiri seçilərə y`ağtarışa verilib. Hazırda onun saxlanılaraq məsuliyyətə cəlb olunması istiqamətində tədbirlər davam etdirilir. Qeyd edək ki, Nahit Şəmşirov rəqəmsal inkişaf və nəqliyyat nazirinin muavini Cavid Qurbanovun həmsöğlududur.